Salyan rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələri istiqamətində əməliyyat tədbiri keçirilib. Rayon sakini Malik Hüseynov saxlanılıb. Onun evindən 10 kilogramdan artıq marihuana və 60 qrama yaxın tirgək, həyətiyanı sayəsindən isə xüsusi agrotexniki qaydada qulluq edilərək yetişdirilən 14 ədəd çətənə kolu aşkar edilərək götürülüb. Faktla bağlı Salyan rayon polis şöbəsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir. Həyətimizdə 14 ədəd marihuana kolu əkmişdir. Və ikinci mərtəbədə 60 qram tirgək gün var idi, 11 kilo da vurulmuş idi.